Salam əziz izləyicilər, xoş gəldiniz hər birinizi. Mən Əliyeva Aminə, Fes tədris mərkəzinin müəllimiyəm. İlk öncə onu deyim ki, videonu bəyənib kanala abunə olmağı unutmayın. Səhifə 43-dəki Qulustan mətnini izah edəcəm. Tələffüz qaydasına uyğun və intonasiyanı gözləməklə yəqin ki, oxuyacaqsınız. Və altda da bu müqavilə haqqında məlumatdır. 1813-cü ildə olub. Və Növbəti səhifədəki suallara baxaq. Mətnlərin dilini müqayisə edin, hansı fərqlər görürsünüz? Gördüyünüz kimi həm Gülistan peyaması var, oxuduq, və yenilə Gülistan müqaviləsi, Türkmençay müqaviləsi var. Gülistan müqaviləsi artıq daha çox Gülistan peyaması, gördüyünüz kimi, şeir formasında olduğu üçün bədii üslubda yazılıb. Belə deyək, bədii təsvir vasitələri, ifadə vasitələri daha çoxdur. Ancaq Bu müqavilələr isə adından da bəlli olduğu kimi bir müqavilədən bəhs olunur. Yəni bu müəyyən bir mətbuat dili belə deyək, bu formada yazılan müəyyən bir rəsmi bir forma var. Əlbəttə ki, digərlərlə fərqlənir. Bədii ifadə vasitələri, his, həyecan, müəyyən tələffüz forması, intonasiya əlbəttə ki, daha çox vurğulanmamışdır. Və və məlumatda özünüz oxudunuz ki, Gözlə müqaviləsi 1813-cü ildə bağlanılıb, o haqqda məlumat var. Keçitsəyək 3-cü suala. Sizcə şeirdə hansı ölkənin ikiə bölünməsindən söhbət gedir? Əlbəttə ki, Azərbaycanın ikiə bölünməsindən söhbət gedir. İran ilə Rusiya arasında bağlanan müqavilə nəticəsində Azərbaycan şimal və cənub hissəyə bölünür. 1813-cü ildə olan müqavilədir. 4-cü sualla baxsaq, Gülustan bağlamı dedikdə şair nəyə işarə edir? Yəni Gülustan müqaviləsi mənasında iki ölkə arasında, dediyim kimi İranla Rusiya arasında bağlanan müqaviləni nəzərdə tutur və dırnaqla yazılması da Gülustan müqaviləsindən bəhs etdiyi üçün xüsusi isim olduğunu bildirdiyi üçün yazılıb. Və 5-ci tapşırıqda şair eynəklili cənab və təsbihli ağa dedikdə kimlər nəzərdə tutur? Azərbaycan ki, İran və Rusiya arasında bölünüb. Yəni rus insanların təsvir edir ki, ruslar necə olur? Eyinəklid cənab, daha müasir eyinəklidlər və İran tərəf isə ağa deyə hər zaman bir-birinə müraciət edirlər, dində daha belə deyə öndədillər, daha imanlıdılar, hər zaman əllərində təsbih olur deyə, İranlılarsa təsbihli ağa deyə belə deyə göstərmişdim. Və 6-cı tapşırıqda əsərdə Hansı tarixi müqavilədən söhbət gedir? Eyni ilə dediyim kimi, Gülistan kəndinə bağlı olan 1813-cü ildə olan Gülistan müqaviləsindən bəhs olunur. Azərbaycan şimalı, cənub hissələri ayrılıb. İran və Rusiya arasında 7-ci sual. Bəxtiyar Vahabzadə Şehriyarın şeirində nümunə gətirməklə nəyə işarə edir? Həqiqətən də bir ayrılıqdan bəhs olunur. Eyni il necə ki, Şehriyarda o belə deyə yanğı ilə o şeiri yazıbsa Bəxtiyar Vahabzadə də, də artıq o hissələ bilidi, baş qaldırır və tam olaraq fikrin ilə onun sözləri ilə bitirir. 8-ci sual: Şeir üçün hansı sözlər açar ola bilər? Əlbəttə ki, çoxdur açar sözlər. Elə Azərbaycan sözünün özü, ayrılıq, müqavilə, gülüstən müqaviləsi, bax bunlar açar sözlər ola bilər. 9-cu tapşırıq müqavilə, saziş, nota, bəyanat, ultimatum sözlərinin məna fərqlərini izah edin. Nə deməkdir? Sözlərin mənası. Müqavilə ümumiyyətlə bir razılıq, anlaşma deməkdir. Saziş isə razılığa gəlmək mənasını verir. Nota belə deyim, müraciət formasıdır. Diplomatik, rəsmi formada olan bir müraciətdir. Eyni ilə bəyanatda bunlar rəsmi məlumatdır. Ultimatum isə bir dövlətin başqa dövlət qarşısında qoyduğu şərtdir. Məna fərqlərini gördüyünüz kimi, birində razılıqdır, birində məlumat ötürmədir. Yəni tam ayrı-ayrı fərqləri var. Və 10-cu sual. Sovdalaşdılar, kök sözlərini hansı sözlə əvəz etmək olar? Sovdalaşdılar razlaşmaq mənasını gəlir. Razlaşdılar deyə bilərik. Kök sözü Yəni insanın köksü deyəndə nə, nəyə zədə tutur? Qalbində, sinəsində. Bax belə deyək, bu mənanı verə bilər. İmzanı isə qol sözü ilə əvəz edə bilərik. 11-ci tapşırığa baxaq. Düz sözünün omonov və çoxmənalı olduğunu əsaslandırın. Düz sözü nit qıssəsi kimi biz bunu sifət kimi də işlədə bilərik, isim kimi də işlədə bilərik, fel kimi də işlədə bilərik. Yəni düz deyəndə düzlər, dərələr olur, isim. Düz yol deyəndə olur sifət. Belə deyək, qabları düz deyəndə olur fel. Öz aralarında çox mənalılıq formasını işləndə, sifət kimi deyəndə düz adam və düz yol. Görürsünüz, ikisində də düzgünlükdən bir şeyin düz formada olduğundan bəhs olunur. Yəni düz adam kime deyilir? Ələyri -əl olmayan, düzgün işlərlə məşğul olan. Eyni ilə yolda da əyri-üyrülüyü olmadan, ə, çıxıntıları olmadan düzgün bir yola deyilir. Yəni bunlar özlüyündə bir omonimlik təşkil edir. 12-ci tapşırığı, məcazi mənalı sözləri müəyyənləşdirin. Atıb imzasını hər kəs vərəqa Burda da bax bir məcazi məna var. Yəni imza atmaq olmur, imzalamaq olur. Yəni məcazi mənada işlənlib. Daha sonra neçə vaxt Səngərdə hey ulaştdılar. Bax bu da bir məcazi mənalı sözdür. Daha sonra Gülstan kəndinin gül çiçəkləri bir günün içində soldu, saraldı, Gülstan bağlandı. Bax bu da məcazi mənasında işlənmişdir. Hər kəndin alınında bir ləkə qaldı. Bu da məcazi məna. Yəni kəndin alınında necə ləkə qala bilər? Hökmə nə qədər böyükmüş anın, mühür də basdılar varağa təkrar yox varağın deyil Azərbaycanın köksünə dağ boyda dağ basdılar. Eyni də dağ boyda dağ basmaq da məcazi mənalıdır. Daha sonra şairlər o tökdü yenə dilindən bu da məcazi mənaldır dildən yəni od tökmək olmaz və bir üç aydan bir çırpın eliyinlə qovuşaydım dağdan şans edir. Məsəl bunlar məcazi mənadadır. Bir çırpın eliyinə necə uçardım və yaxud da aşan sel ilə dağdan şans edilən necə qovuşardım. Ba buna yə yəni, məcazi məna da ağlaşardım uzaq düşən ilinin hamsənin bir bir məcazi məna da işlənən sözlərdir. Keçək 13. Şeirdə hansı sözlə tələffüz formasında verilmişdir? Eyni ilə burada Şəhriyarın belə deyək sözlərini ki, verib. Bax bu hissədə demə olar uçaydım. Bunlar hamısı tələffüz formasında verilib. Yəni uça idim deyə ayrı bir yazılmalıdı. Qovuşaydım. Yəni burada idi ayrı yazılmalıdır. Sadəcə tələffüz formasında y bitişdirici samit artırılır və uçaydım deyə bitişik tələffüz edirik deyə bunlar tələffüz formasındadır. Keçə növbəti suala. Şeirin 3-cü bəndində gülustan sözünün dırnaqla verilmə səbəbi yuxarıda da izah etdim ki, gülustan bağlı sözün ona görə deyir ki, yəni müqaviləni nəzərdə tutur və bu da gülstan müqaviləsi bir xüsusi isimdir mənası verdiyi üçün, daha doğrusu, yəni bu müərrəkkəb ad mənasını verdiyi üçün artıq dırnaqla, böyük hərflə yazılır. Şeirdə necə, nə vaxt, nə qədər suallarına cavab verən sözləri seçib, əlaqələndirib, sözlə birlikdə yazın. Necə, nə vaxt, nə qədər. Məsəl üçün, əyləşi sakitcə keçib yerinə. Bax bu sakitcə elə necə sualına cavab verir. Daha sonra bir saniyə suallara baxım. Hə, necə, nə vaxt, nə qədər. Daha sonra neçə vaxt Səngərdə hey ulaştılar? Yəni bu da vaxt məzmunu bildirir. Vaxtı düzü deyilmi, amma bir nə qədər Səngərdə ulaştılar, neçə vaxt deyə bilər, nə qədər suallı kimi. Bir ölkə 2-yə ayrılsın deyə. Bax bu da miqdar bildirir. Gülustan kəndinin gül çiçəkləri bir günün içində soldu, saraldı. Gülustan bağlandı o gündən bəri. Bu kəndin əlində bir ləkə qaldı. Hökmə nə qədər də böyük imiş. Eyni ilə bu da bir miqdar bildirir. Nə qədər sualı. Möhür də basdılar varağa təkrar. Yox qarağın deyil Azərbaycanın köküsünə dağvoda dağbaşda onlar daha sonra tolandı zamana döndü qəriyinə şairlər ot tökdü yeni dilindən bax tolandı dolandı zamana döndü qəriyinə bax bu da zaman məzmunlu bildirə bilər və bir uçaydım bu çırpınan eli ilə tırpınan el, dağdan aşan sel, eyni də uzaq düşən el. Bax bunlar necə sualına cavab verən söz birləşməsi formasında işlənə bilər. Keçidə alsaq 16-cı tapşırığa, cümlələrin ardıcıllığını müəyyən edib kiçik mətni düzəldin. Gəlin ardıcıllıqla qeyd edim. İlk öncə 1-ci olacaq. 1813-cü ildə Gülistan müqaviləsi Gülistan kəndində imzalanıb. Daha sonra 5-ci cümhdə olacaq Gülistan kəndi hal-hazırda Göranboy yarısı arasında yerləşir. 5-ci kən yəni, ardıcıllığı mən yazım. Sonra səhifələr qarışır. Yəni bu ardıcıllıq Bu daha doğrusu mətn bu ardıcıllıqla yox, 5-ci, daha sonra 3-cü cümlə. Kəndin ərazisində 12-ci əsəd tikilmiş qalası yerləşir. Daha sonra 6-cı cümlə. Tarixi Qalası müqavəsi 1813-cü ilin oktyabrında bu qalada imzalanmışdır. Sonra 7-ci cümlə. Sonra 4-cü cümlə. Lakin 1992-ci ilin iyun ayında Hücməkəci Azərbaycan ordusu kəndi ermən işğalından azad edib. Sonda və 2-ci cümlə ki qala tam şəkildə dövrümüzə çatmasa da müəyyən bürcləri qorunmuşdu. Yəni ardıcıllıq dediyim formada yazarsınız. Keçə qayda mətni izahına mətində fərqləndirmiş sözlərin leksik mənalarını izah edim. Fərqləndirmiş sözlər bürc və havadar sözüdür. Bürc sözü qədim şəhərin müdafiə qülləsi deməkdir. müdafiə qülləsi y hərfi də var burada. Və havadar sözü isə ümumiyyətlə müdafiə edən deməkdir. Baxın, cümlədə nə deyir? Qarabağ müharibəsinin başlanğıcında Erməni quldur dəstələri havadarlarının köməyi ilə deməli Erməni quldur dəstələrini havadar duran, müdafiə edən, yardım edən kimdir? Hər kimsə. Yəni belədir, onların müdafiəçisi yardımçısı bax belədir. Və növbəti sual hansı cümləni çıxarsaq mətnin məzmununa xəlal gəlməz? Məsələn, Quluşun müqaviləsindən bəhs olunur. Biz dedi ki, 1813-cü ildir, Quluşdan kəndində olub. Onun indiki ərazisi, Quluşdan kəndinin indiki ərazisini görən bu olmaq. Məsələn, bunu mətnindən çıxarsaq, əlbəttə ki, bir xəlal gəlməz, çünki əsas bizə məlumatı çatdırır. 5-ci cümləni çıxarmaq olar. Və bu sual Bölmənin əvvəlində Nazim Hikmətin bu xalqı nəyə qadır olduğunu bilmək üçün baş sındırmayın. Təkçi memarlıq abidələrinə baxsanız, bəssedər ifadəsi ilə yuxarıdakı mətnin məzmunu müqayisə edərək mühakimə yürüdün. Abidələrimiz həm yaşadır, həm də bədnam hadisələrən şahid olur. Bəli, həqiqətən də düzgündür. Yəni nə üçün mən bundan əvvəlki mətndə də izah etdim ki, əgər bir xalqın ömrü boyu yaddaşda qalmağını istəyirsə həmin xalq mütləq dərəcədə onun Məyəmir tarixi abidələri, memarlıqları olmalıdır. Eyni ilə Gülustan qalasının da olması və ondan da fərqli digər qalaların olması şərti nədir? Deməli, belə bir ölkə olub, belə bir millət, xalq olub. Yəni hər zaman biz özümüzdən sonrakı nəsillər üçün yadda qalan bir şey kimi ancaq tarixi abidələri, memarlıq abidələrimizi bunları qoyub gedə bilərik ki, illər ötsə belə insana baxdıqca ya da düşsün Dilə gəlsin. Necə ki biz şəhəri gəzəndə görün nə qədər Şirvanşahlar sarayını, Qız Qalasını gördükcə tarix bizim yadımıza düşür. Tarix təkrarlanır, bir-birimizə sual verdikcə məlumatımız daha da artır. Deməli, hər şeydən də öncə memarlıq abidələri bunun üçün lazımdır ki, hər zaman göz önündə olsun və yaddaşlarda olsun. Və əlbəttə, bəli, pis hadisələr də başına gəlir. Belə deyək, həm yaşayır, həm bədnam hadisələr başına gəlir. Və digər 17-ci tapşırığım özünüz yaza bilərsiniz. Qarabağda məhv edilmiş abidələr haqqında. Çoxdur, demək olar, bir çox abidələrimizi, hətta belə deyib, büstləri belə karfe sənətkarların büstlərinə qədər belə dağıdıblar, bizim məscidlərimizə qədər dağıdıblar. Hər şeyi belə deyə viran qoyublar. Yəni bu haqqda Çox rahat məlumat öyrənə bilərsiniz. Bu günlük bu qədər əziz izləyicilər. Ödənişli dərslərə qoşulmaq istəyirsinizsə 055 527 2599 nömrəsinə yazın. Əgər ödənişsiz suallarla maraqlanmaq istəyirsinizsə Festadz merkezinin Telegram qrupuna yaza bilərsiniz. Bu günlük bu qədər.